Olar məndən incimək, hə? Yaxın dostları üz-üzə qoyan səbəb nədir? İnanırsız, axırıncı dəfə bir ay bundan qabaq danışmışıq. Bədəlova müğənninin hansı davranışını qəbul etmədi? Məndən incimək olar? Olar məndən incimək, hə? Videoya keçməzdən öncə bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Olar məndən incimək, hə? Yaxın dostları üz-üzə qoyan səbəb nədir? İnanırsız, axırıncı dəfə bir ay bundan qabaq danışmışıq. Bədəlova müğənninin hansı davranışını qəbul etmədi? Məndən incimək olar? Olar məndən incimək, hə? Nankorlardan oxuyan Babazadədən özəl açıqlama. Sənətdir də, yəni belə olmalıdır, belə bu mahnılar çıxmalıdır, onlar çıxır. Onun həyatıma heç bir aidiyyatı hal-hazırda yoxdur, hal-hazırda deyirəm.